Gəncə şəhər sakini Amin Abdurrahmanov polisə müraciət edərək müştəri qismində əyləşən iki nəfər naməlum şəxsin onu döyərək Toyota Prius markalı avtomobilini əlindən alaraq qaçdıqlarını bildirib. Samux rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Gəncə şəhər sakinləri Sərxan Mürsəlov və Eşkin Mustafayev Samux rayon ərazisində saxlanılaraq adiyyəti üzrə istintaqa təhvil verilib.